Baş sponsor Sun, həyat gözəl olsun. Sponsorlar Uşaq Steynən, Lilek Bezləri, Hobby Kitchen, Peşəkar Psixologiya Mərkəzi, Yağmur Uşaq Baxçası. Bir iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. O, mənim səadətimdir. O, mənim ən böyük ərmağanımdır. Onlar mənim sevincimdir. Onlar mənim sevgi payımdır. O, mənim ilham pərimdir. O, mənim uğurumdur. O, mənim ümidimdir. O, mənim fəxrimdir. O, mənim həyat eşqimdir. O, mənim təbəssümümdür. Onlar bizim gələcəyimizdir. Uşaqlar bizim gələcəyimizdir deməyi çox sevirik və bir çox azərbaycanlı, bir qafqazlı kimi öz övladını sevməklə çox öyünür və biz bunu uşaqlara olan sevginin, məhəbbətin və onların haqlarının qorunmasının ən əsas şərti kimi görürük. Xoş gördünüz tamaşaçılar, bu günlər biz sizə 1 iyun Uşaq Hüquqları gününə həsr olunmuş xüsusi proqramımızı təqdim edirik və bugün başa düşdüyünüz qədər biz uşaqlardan danışacağıq. Bir zamanlar UNESCO-nun Bakıda belə bir kampaniyası var idi. Bugün uşağınızı sevdinizmi, bugün uşağınızı öpdünüzmü? Mən o kampaniyanı çox sevirdim, çünki həqiqətən də, əgər siz uşağı qucaqlamırsınızsa, əgər uşağı öpmürsünüzsə, əgər uşağı sığallamırsınızsa, uşağa onu sevdiyini söyləmirsinizsə, uşaq onun sizi sevdiyini, yəni sizin onu sevdiyini çox da düşünə bilmir. Dediyim kimi, burada xüsusi istedadlı uşaqlar var. Bunlardan birisi Mehdidir. İndi görəcəksiniz, Mehdi nə şəkildə düşünür. Mehdi, salam. Neçə yaşın var sənin? Üzünü belə döyün ki, sənə kamera çəkə bilsin. Neçə yaşın var? 6 yaşın var. Bax, səncə uşaq neçə yaşına qədər uşaq sayılır? 5 yaşına. 5 yaşına. Sən bax, dayaqları dedin ki, sənin dişlərin düşüb və yerinə yenisi çıxıb. Səncə bu niyə belə olur? Çünki dişlər böyümür. Çünki dişlər böyümür. Demək, uşaq vaxtı çıxan dişlərimiz böyük vaxtımıza qədər qalmayacağı üçün onlar ortada bir dənə düşür, yerinə? Yerinə çöş dişlər gəlir. Yerinə başqa dişlər gəlir. Sən burada neçə dənə dişin çıxıb indi? 3 dənəsi çıxıb, amma bir dənəsi də dəzən qırılıb. Aha. Sən böyüyəndə nə olmaq istəyirsən, Mehdi? Həkim. Həkim olmaq istəyirsən, öz həkimi? Beyin həkimi. Yəqin cərrah olmaq istəyirsən də. Mən özüm də cərrahəm, ona görə hamını cərrahlığa istiqamətləndirirəm. Yaxşı, insan harası ilə eşidir, heç bilirsənmi? Qulağı ilə. Bəs harası ilə görür? Gözü ilə. Bəs bizim başqa hansı duyğu orqanlarımız var? Mənə deyək sən onları yaxşı bilirsən. Burun. Aha, burunla biz nə hiss edirik? Qoxunu. Bəs yaxşı, dilimizlə nə hiss edirik? Dadı. Dadı hiss edirik. Biz bugün buraya Azad Azərbaycan televiziyasının keçirdiyi Azərbaycanın səsi yarışmasının qaliblərindən Selcan Yaqubzadə və Fidan Zeylandını dəvət edirik. Onlar sizə çox gözəl bir mahnı oxuyacaqlar. Buyurun, buyurun.
Günlerinizi ekskluziv Balons Baku'ya havale edin. Möcüzeli şarlar sizin de hayatınızı renklesin. Bəli, maraqlı xüsusiyyətləri olan uşaqlar bunlarla bitmir. 9-10 yaşındakı bir uşaq yəqin bir 10 dənə ölkənin yerini bilərdi. Amma 3 yaşındakı uşaq düşünərik ki, yəqin 2 ölkənin yerini bilir. Amma bugün sizə təqdim edəcəyimiz Ömər və Murad Aliyevlər, onlar bir çox ölkənin xəritədəki yerini bilirlər. Və bu məsələdə bizə yardımcı olmaq üçün uşaqların nənəsi İlhamə xanımla birlikdə Ömər və Muradı dəvət edirik. Hadi alqışlar! Xoş gəldiniz İlhamə xanım. Elə bax, mən bu mikrofonu sizə verim. Siz nəvələrinizlə yaxşı yola gedərək görək siz buna nə edirsiniz? Yaxşı, çox. Avstraliya xanı Ömər. Avstraliya, ay sağ ol. Ömər, Çin xanı. Ay sağ ol. Yaponiya xanı. Ay sağ ol. Bu nədir? Azərbaycan xanı. Ay sağ ol. Kanada hanı? Amerika hanı? Meksika hanı? Ömer, Çili hanı? Çili. Ay sağ ol. Argentina hanı Ömer? Madagaskar hanı? Ay sağ ol. Sri Lanka hanı Ömer? Ay sağ ol. Muratcığım, güzel oğlan Murat. Siz bura dəvət olunursunuz. Yeni Zelandiya hanı? Ay sağ ol. Murat Monqolistan hanı? Ay sağ ol. Bəli uşaqlara mən təşəkkür edirəm. Gördüyünüz kimi burada mən özüm də belə də dolmuş balonları tapanda özüm də dayana bilmirəm. Dəyəsən biraz uşaqlığım yadıma düşür. İlhamə xanım çox təşəkkür edirəm. Çox sağ ol. Fikrinizə gəldim uşaqlara bunu öyrətmək. Kiçik oğluma yoldaşım məşğul olur. Xəritə ondan qalmadı. Göründüyü kimi xəritə artıq köhnəli. Bu sizin evdəki xəritənizdir? Bəli, bu bizim evdəki xəritədir. Babaları eyni zamanda uşaqlarla, belə nəvələrlə, xəriti ilə məşğul olur. Çox təşəkkür edirəm İlhamə xanım. Çox sağ olun, çox sağ olun. Çox minnətdarım, sağ olun. Sağ olun. İndi Mr. White bir dənə uşaqlar üçün köpük şovusu göstərəcəklər. Biz də sənin oturub baxacaq. Hallelujah, girl, sent you hallelujah. Girl, sent you hallelujah. Cause uptown funk don't give it to you. Cause uptown funk don't give it to you. Cause uptown funk don't give it to you.
китает снег, и веселые качели начинают свой разбег. Позабыто все на свете, сердце замерло в груди, только небо, только ветер, только радость впереди. Только небо, только ветер, только радость впереди. Смывая выше ели, не ведая преград, крылатые качели летят, летят, летят. Крылатые качели летят, летят. Закончится когда-то, ведь оно не навсегда. Станут взрослыми ребята, разлетятся кто куда. А пока мы только дети, нам расти еще расти. Только небо, только ветер, только радость впереди. Только небо, только ветер, только радость впереди. Смывая выше ели, не ведая преград, крылатые качели летят, летят, летят. Крылатые качели летят, летят, летят. Шар земной быстро кружится от весенней кутерьмы. И поют на нами птицы, и поем, как птицы мы. Позабыто все на свете, сердце замерло в груди. Только небо, только ветер, только радость впереди. Только небо, только ветер, только радость впереди. Смывая выше ели, не ведая преград, крылатые качели летят, летят, летят. Крылатые качели летят, летят, летят. Gigiyenasında ən az xərc tələb edən, amma əvəzində sağlamlığımızı keçiyində dayanan ən vacib vasitə məhz tualet kağızıdır. Bir insan il ərzində 2500 dəfə ayaq yolundan istifadə edir. Bu da ortalama bir insan ömrünün 3-4 ili deməkdir. Bu zaman kəsiyində natəmizliyə yol verən yüzlərlə, minlərlə insanlar müxtəlif xəstəliklərə vanlı otağında birbaşa olaraq tualet kağızından istifadə etmədikləri üçün yoluxurlar. Demək ki, əllərimiz və dırnaqlarımız ən təhlükəli mikrob daşıyıcısıdır. Uşaqlarımız hər gün bu mikrob və bakteriyalarla rastlaşmasın deyə şəxsi gigiyena vasitəsi olan tualet kağızını vanna otağınızdan əskik etməyin. Sunla həyat gözəl olsun, sunla gələcəyimiz sağlam olsun. Hobby Kitchen Türkiyənin ən məşhur brendi Paşa Bahçə və İngiltərənin Wilmax England-ın Azərbaycandakı rəsmi nümayəndəsidir. Şirkətimiz öz adı altında granit qazan və tavalar istehsal edir. Yüksək keyfiyyətə malik olan bu məhsullar sağlam, yenik, asan təmizlənən və cızılmaya davamlıdır. Məhsullar təbii və uzun ömürlü materiallardan hazırlanıb. Ergonomik və dekorativ görüntülü bu qazanların qulpları paslanmayan alüminium tərkibli və istiyə davamlıdır. Siz burada həmçinin müxtəlif zövqdə pambıq dəsmallar, hamam xalatları, süfrələr və s. əldə edə bilərsiniz. Mətbəxinizin yolunu Hobby Kitchen-dən salın. Əlaqə nömrələri 012-459-8995, 070-981-3391. Mətbəxinizi və süfrənizi Hobby Kitchen məhsulları ilə bəzəyin.
Uşaqların sağlam gigiyenasını təmin edən analar uşaq stəyinləyən məhsullarını seçir. Uşaq stəyinləyən gigiyena və təmizlik vasitələri körpələrin dərisini qıcıqlandırmayacaq. Əksinə tərkibindəki allergiyaya qarşı komponentlərlə diskomfortu aradan qaldıracaq. Keyfiyyətli şampunlar, gellər, hovuz üçün köpüklər, bədən üçün kosmetik südlər, çamaşır tozları, sabunlar, əl kremləri və daha nələr nələr hamısı uşaq stəyinləyən məhsullarında. Uşaq stəyinləyən, çünki evdə uşaq var. Super hopdurma qabiliyyəti və dərinin təravəti üçün mükəmməl hava keçirmə funksiyası ilə fərqlənən leylək bezlərində mayenin bərabər paylanması ideal şəkildə təmin olunub. Leylək bezlərinin hazırlanması üçün xammal Avropadan gətirilir və dəfələrlə Almanya laboratoriyalarında test edilir. Mayen hopduran absorbent maddəsi və pambıq A nöqtəsindən Z nöqtəsinə qədər mayeni bərabər paylayır. Leylək uşaqları sevindirək. Baş sponsor Sun, həyat gözəl olsun. Sponsorlar Uşaq Stəyinləyən, Leylək Bezləri, Hobby Kitchen, Peşəkar Psixologiya Mərkəzi, Yağmur Uşaq Baxçası. Baş sponsor Sun, həyat gözəl olsun. Sponsorlar Uşaq Stəyinləyən, Leylək Bezləri, Hobby Kitchen, Peşəkar Psixologiya Mərkəzi, Yağmur Uşaq Baxçası. Aha, dayan görün, mənim də başıma nəyisə gələcək. Aha, dayan, dayan, dayan. Nəyisə, bunun axırı yaxşı tutarmayacaq deyəsən. Həqiqətən mənə ləzzət elədi. Çox təşəkkür edirəm. Eyni zamanda Aleqla burada birlikdə bizə Azərbaycanın səsi yarışmasının iştirakçılarından Nuray Mehdiyeva və Nərgiz Nağıyeva çox gözəl bir mahnı, Krılate Kaçeli mahnısını oxudular. Və indi də buraya biz Peşəkar Psixologiya Mərkəzindən psixoloq Nuriyə xanımı dəvət eləmək istəyirik. Onun da uşaqlara deyəcək bir neçə sözü var. Buyurun, Nuriyə xanım. Xoş gəldiniz, Nuriyə xanım. Xoş gəldin. Nuriyə xanım, bax, bugün əslində efirə getdiyimiz gündən bir gün əvvəl uşaq hüquqlarını müdafiə günüdür. Ümumiyyətlə, bax, bir psixoloq kimi, bu işin içində olan bir insan kimi, mən indi həkiməm və mən biraz məsələlərə kənarına baxıram, amma siz direkt işin içindəsiniz. Azərbaycan ailəsinə uşaq hüquqları mövzusunda sizin deyəcəyiniz hansı sözlər var? Mən uşaqların müdafiəsi gününə bağlı uşaqları təbrik edirəm. Və valideynlərə ismarcım odur ki, hər zaman uşaqlarınızın qayğısına qalın, onların hər zaman qoruyun. Yəni, təkcə bir gün yox, bu bizim işimizdir, hər zaman qorumaq. Və hər hansı bir məqamda dəstəyə ehtiyacı varsa, uşaqları mütləq göz ardı etmədən dərham təxəssislərlə görüşsünlər. Bizim ən çox rastlaşdığımız problemlər aqressiya ilə bağlıdır, uşaqların qorxularla bağlıdır, hansı ki, bu məqamda valideynlərin rolu mütləqdir, yəni çox böyükdür. Bu, onların davranışından asılıdır. Yəni, hər hansı bir davranış problemi əgər uşağınızda hiss edirsinizsə, bizim ilk işimiz ümumiyyətlə ailə ilə işləməkdir. Uşaqlardan əvvəl ailə ilə işləməkdir. Ona görə daim məlumat alsınlar, mariflənsinlər. Kitablar var, Azərbaycanca məlumatlar var, kifayət qədər. Onlardan oxumaqla da uşaqlarla necə davranmalıdırlar, necə rəftar etməlidirlər, bununla bağlı kifayət qədər məlumat ala bilərlər. Yəni, əgər uşaqlarla birlikdə kitab oxuyurlarsa, demək ki, əslində uşaqlara bir şəkildə vaxt ayırmalıdırlar. Mən düzdür, mənim vaxtım biraz az olur, mən nə edirəm onun yerinə? Hər övladımı hər gün, yəni bu hər gün olur. Heç olmasa bir dəfə qucaqlayıb, mən səni sevirəm deyirəm. Nə yaxşı ki, sən varsan, mən özümü sən olduğun üçün özümü çox belə qürurlu hiss edirəm. Sözünü deyirəm, vallahi ləzzət eləyir. Biz də həmişə deyirik, kəmiyyət yox, keyfiyyət. Yəni, saatlarla vaxt keçirməkdənsə bir neçə dəqiqə keyfiyyətli vaxt keçirdim. Bu uşaq üçün inanın ki, hər bir şey deməkdir. Həm onun əxlaqi keyfiyyətlərinə, həm təhsilinə, həm davranışına, həm başqalarına, rəftarına çox böyük bir təsir edəcək. Sizin mərkəzinizdə, məsələn, tam olaraq hansı xidmətləri verirsiniz? Yəni, bu sadəcə uşaqlara mı istiqamətlənən fəaliyyətiniz var, yoxsa böyüklər də alırsınız mı? Biz 2011-ci ildən bəri fəaliyyət göstəririk. Yəni, Azərbaycanın ilk psixoloji mərkəzlərindən biridir. Xeyr, yalnız uşaqlar üçün deyil, həm də yetkin insanlar üçün də psixologlarımız, psixoterapevtlərimiz var və bunu da vurgulayım ki, bizdə yalnız psixoloji xidmət deyil. Həm fizioterapevt, həm logopedlər, defektolog logopedlər, həm
duyu bütünləmə terapisti və ailə psixoloqları mütləq ailə münaqişələrinin zamanı mütləq müdaxilə edirlər və bizim həm tipik, həm də xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün şöbələrimiz var. Bunlardan biri reabilitasiya şöbəsidir, xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün. Burada valideynlər uşaqlarını bağça kimi, yəni səhərdən axşama kimi qoyub reabilitasiya ala bilərlər. Amma qeyd etdiyim kimi bu zaman onlar həm loqoped, defektoloq, psixoloq və pedaqoqlardan məşğələ alırlar. Burada həmçinin uşaqların özünə qulluq bacarıqları da öyrədilir. Hər bir valideyn, xüsusi qayğıya ehtiyacı olan valideyn, uşağın valideyni həmişə narahat olur ki, uşağım necə olacaq, məndən sonra necə davranacaq, özünə qulluq edə biləcəkmi? Biz bunların hamısını gün ərzində uşaqlara öyrədirik. Çox təşəkkür edirəm Nuriyə xanım, gəldiyiniz üçün, gözəl sözləriniz üçün. Çox minnətdaram. Siempre que te pregunto que cuánto, cómo y dónde, tú siempre me respondes, quizás, quizás, quizás. Y así pasan los días y yo desesperando. Estás perdiendo tiempo pensando, pensando por lo que más tú quieras. ¿Hasta cuándo? ¿Hasta cuándo? Y así pasan los días y yo desesperando. Quizás, quizás, quizás. Siempre que te pregunto, siempre que te que pregunto, cuánto, cómo y dónde. Tú siempre me respondes, quizás, quizás, quizás. Estás perdiendo tiempo pensando, pensando por lo que más tú quieras. ¿Hasta cuándo? ¿Hasta cuándo? Estás perdiendo tiempo pensando, pensando por lo que más tú quieras. ¿Hasta cuánto? ¿Hasta cuánto? Siempre son los días y yo desesperando y tú, tú contestando quizás, quizás, quizás. Quizás, quizás, quizás. Mən uşaq vaxtı bir şahmatla oynamağı sevmirdim. Çünki şahmatda uduzurdum. Uduzduğum şeylər isə xoşuma gəlmirdi. İki isə bax bu oyuncağı çoxunuz xatırlayarsınız. Sovet vaxtı ağlın, zəkanın göstəricisi idi. Buna rusca kubik, rubik və ya bizim dildə rubikin kubları deyilir. Rubik bir dənə çex bir insandır. Bu ilk dəfə bu kubiki, yəni bu kubları kəşf edib. Rəsul Ağababayevi sizə təqdim eləmək istəyirəm. Bayaqdan gör nə elədi. Gəldi, bir dənə kubiki qarışdırdı. Bir dəqiqə mən ancaq bir üzdə 5 dənəsini yığa bildim. İnanın ki, 2-3 dənəsi də kənarda qalıb, onları necə yığacağam bilmirəm, amma biz burada indi bunu Rəsula soruşacağıq. Rəsul, xoş gəldin. Neçə yaşın var sənin, Rəsul? 8. 8 yaşın var. Nə qədər vaxtdır bax bu kublarla məşğul olursan belə? 5 yaşdan. 5 yaşdan. Demək ki, artıq sən 3 ildə bu işlə məşğul olursan. Hə. Bunu öyrənmək üçün nə etmək lazımdır? Baxın, sən bizə göstərəcəksən yəqin ki. Metodika var, YouTube-dan öyrənmək lazımdır. Ha, YouTube-dan öyrənmək lazımdır. Bax, görürsüz, bu qədər asanmış. Mən YouTube-dan başqa şeylər öyrənirəm. O zaman bizə göstərərsən mə, məsələn, bax burada bir neçəsini. Özdə mən bildiyim qədərilə sənin bir xüsusiyyətin var. Belə adamın üzünə doğru tərifləməzlər. Ən çətin kombinasiyaları saniyələr ərzində, hətta mənə deyildiyinə görə rekord saniyələr ərzində yığa bilir. O zaman görəsən Rəsul. Yaxşı. Başlayaq.
Hazırdır o. 11 saniye. Bir dakika. Onda bir tane bunu da xahiş edirəm. Bayaqları mən onu 1 dəqiqə 5-ci dənəsi yığa bilmişdim. Hazırdır. Piramida bu çətindir yoxsa asandır? Ən asandıdır. Ən asandıdır. O zaman bizə burdan ən çətinini bir dənə göstərə bilərsən? Ən çətini. Aha, bəli. Bax, mikrofonu mən səndən alım. Və indi gəl başlayaq. Müzik 15 saniyə. Mən hətta bir ara dedim ki, artıq eləyə bilməyəcək. Yox, çox sual, çox əla, çox əla, əla. Bəs yaxşı, sən indi bax bu işlə yəqin ki, məşğul olan başqa uşaqlar da var. Sən onlarla əlaqədə olursan, onlarla danışırsan mı? Yox, sırvınavaniyaya gedirəm. Ha, gedirsən yarışmalara. Hə, bir dəfə oldum, dördüncü yer tutdum, amma ikinci yer tuta bilərəm, dilap yaxşı yığıram. Çox təşəkkür edirəm sənə, Rəsul. Minnətdaram gəldiyin üçün və bizə göstərdiklərin üçün.
Yağmur Uşaq Bağçası uşaqlarınızın etibarlı və güvəncli məkanıdır. Yağmur Uşaq Bağçasında həmçinin uşaqların tam məktəbə qədər hazırlıq qrupları da fəaliyyət göstərir. Burada müasir metodika ilə bərabər Maria Montessori proqramı üzrə didaktik oyunlar da keçirilir. Bağçamızda uşaqlarla hər tərəfli məşğul olmaq üçün müasir texnologiya və avadanlıqlar quraşdırılmışdır. Həftədə 2 dəfə olmaqla xarici dil və musiqi dərsləri, həmçinin əlavə olaraq rəqs, gimnastika və şahmat dərsləri də keçirilir. Körpələrimiz gün ərzində 5 dəfə balanslaşdırılmış sağlam qida ilə təmin olunur. Əlaqə nömrələri 012 310 26 66, 050 331 18 01, 055 331 18 01. Əziz xanımlar, artıq Hobby Kitchen məhsullarını əldə etmək üçün paytaxta üz tutmağa ehtiyac qalmadı. Qədim şəhərimiz olan Gəncədə yeni filialımız açıldı. Cehizlik, xüsusi günlər üçün hədiyəlik, saysız hesabsız seçimlər məhz burada. Ünvan Gəncə şəhəri, Grand Bazarı, mağaza 2-3-4. Super hop durma qabiliyyəti və dərinin təravəti üçün mükəmməl hava keçirmə funksiyası ilə fərqlənən leylək bezlərində mayenin bərabər paylanması ideal şəkildə təmin olunub. Leylək bezlərinin hazırlanması üçün xammal Avropadan gətirilir və dəfələrlə Almaniya laboratoriyalarında test edilir. Mayen hopduran absorbent maddəsi və pambıq A nöqtəsindən Z nöqtəsinə qədər mayeni bərabər paylayır. Leylək uşaqları sevindirək. Peşəkar Psixologiya Mərkəzinin mütəxəssisləri sayəsində uşaq və böyüklərdə rast gəlinən depressiya, fobiya, həyəcan kimi psixoloji problemlərin aradan qaldırılması mümkündür. Burada autizm, əqli gerilik və digər inkişaf pozuntularının reabilitasiyası, nitq qüsurlarının aradan qaldırılması, duyu bütünləmə terapiyası, kiçik motorikanın inkişafı, məktəbə qədər hazırlıq, rəsim, gimnastika xidmətləri də var. Ünvan Şərifzadə 100, İnşaatçılar metrosunun yaxınlığı. Telefon 050 492 67 25. Baş sponsor Sun, həyat gözəl olsun. Sponsorlar Uşaq Dəyinən, Leylək Bezləri, Hobby Kitchen, Peşəkar Psixologiya Mərkəzi, Yağmur Uşaq Bağçası. Baş sponsor Sun, həyat gözəl olsun. Sponsorlar Uşaq Dəyinən, Leylək Bezləri, Hobby Kitchen, Peşəkar Psixologiya Mərkəzi, Yağmur Uşaq Bağçası. Çöldə nə nə var, nə var?
Yağmur Uşaq Bağçası Azərbaycan, Rus və İngiliz bölmələri üzrə fəaliyyət göstərir. Bağça 5 günlük iş rejimində olsa da, istəyə bağlı olaraq şənbə günləri də işləyir. Bağçaya uşaqların qəbulu 1 yaşından başlayır. Yağmur Uşaq Bağçasında hər qrupun öz oyun otağı, mətbəxi, yataq otağı və sanitar qovşağı var. Valideynlər onlayn vasitəsilə rahatlıqla övladlarını izləyə bilər. Geniş və təmiz həyat yanı sahəmizdə uşaqların əyləncəsi və istirahəti üçün hər bir şərait yaradılmışdır. Yağmur Uşaq Bağçası uşaqlarınızın etibarlı və güvəncli məkanıdır. Əlaqə nömrələri 012 310 26 66, 050 331 18 01, 055 331 18 01. Uşaqların sağlam gigiyenasını təmin edən analar Uşastay nyan məhsullarını seçir. Uşastay nyan gigiyena və təmizlik vasitələri körpələrin dərisini qıcıqlandırmayacaq. Əksinə tərkibindəki allergiyaya qarşı komponentlərlə diskomfortu aradan qaldıracaq. Keyfiyyətli şampunlar, gellər, hovuz üçün köpüklər, bədən üçün kosmetik südlər, çamaşır tozları, sabunlar, əl kremləri və daha nələr nələr hamısı Uşastay nyan məhsullarında. Uşaq deyən, çünki evdə uşaq var. Tualet gigiyenası zamanı tualet kağızından istifadə 100% mikrob və bakteriyaların sizinlə təmasının qarşısını alır. Əks halda dərinizə hopacaq mikrob və bakteriyalar qıcıqlanma, qaşınma və s. kimi diskomfort yaradacaq. Bu hallar təkrarlanarsa, müxtəlif dəri söhrəvi xəstəliklərə səbəb ola bilər. Quru səthdə, nəm səthdə nisbətən mikrob və bakteriyaların fəsadı 80% az olur. Bu baxımdan, tualet kağızından istifadə təmizliklə bərabər həm də quruluğu təmin edir. Uşaqlarınızı və yaxınlarınızı təhlükədən qorumaq və saysız hesabsız pulları müalicələrə xərcləmək istəmirsinizsə, şəxsi təmizlik vasitəsi olan sun salfetləri və tualet kağızlarından istifadə etməyi tövsiyə edirik. Sunla həyat gözəl olsun, sunla gələcəyimiz sağlam olsun. Bəli, bəli, Yağmur Uşaq Bağçasının bizə təqdim etdiyi gözəl bir rəqs proqramını dinlədik və indi isə sizinlə sağollaşacaq. İş belə gətirib ki, bu günlər bizim Cümhuriyyətimizin, dövlətimizin elan olunmasının, qurulmasının 100 illiyi tamam oldu. Bilmirəm, sizlər nələr düşünürsünüz, amma ümumiyyətlə, Respublika Üsul İdarəsi ilə dövlətə malik olmaq hər bir xalqa nəsib olmur. Nə xoşbəxt ki, bizim xalqımızın Respublikası öz dövləti var. Nə yaxşı ki, bizim xalqımızın, bax, belə gözəl, inkişaf etmiş, ağıllı, hər şeyi çox gözəl bacaran uşaqları var. Və bu uşaqlardan birisi də bugün hörmətli Elşad Əsədli bizə çox gözəl bir mahnı oxuyacaq. Mən sizinlə sağollaşıram. Düşə bilsəm toprağına,
həll olsun. Sponsorlar Uşaq Steynən, Leylək Bezləri, Müasir Psixologiya Mərkəzi, Obi Kitchen, Yağmur Uşaq Bağçası.